Müəllim əmək haqqının rəhbərlik tərəfindən qanunsuz mənimsənildiyini iddia edir. Bərdə məktəblərindən birində çalışan şəxsin sözlərinə inansaq, hər ay müəllimlərdən müəyyən məbləğ tutulurmuş. O isə rəhbərliyin bu istəyinə qarşı çıxıb. Daha sonra olanlar haqda həmçinin rəhbərliyin məsələyə münasibəti barədə bölgə müxbirimiz Ramil İbrahimovun süjetində. Vüqar Ağayarov Laçın rayonundan məcburi köçkündür. Hazırda Bərdədə yerləşən Hacı Xanımlı kənd orta məktəbində riyaziyyat müəllimi işləyir. Vüqar müəllim bundan əvvəlki iş yerindən, yəni Laçın rayonu Ağgöl ümumi orta məktəbindən haqsız yerə azad olunmasından şikayət edir. Onunla birlikdə məktəbdə xadimə işləyən həyat yoldaşı Sənəm Ağayarova da işdən qovulub. Vüqar Ağayarovun sözlərinə görə onun və həyat yoldaşının işdən kənarlaşdırılmasına səbəb məktəb rəhbərliyinin hər ay əmək haqlarından qanunsuz olaraq tutduğu məbləğə etiraz etməsi olub. Yəni, öz diliyindən 82 manat demişdi. Ondan sonra 82 manatdan başqa təhsil şöbəsində gedən işlər var. Şəbəkə təsdiq olunma prosesi var. Bir də tarif kassiya məsələsi var. Yəni, onların da konkret qiyməti açıqlanmırdı. Onu direktor özü müəyyən eləyirdi. Sənəm Ağayarova deyir ki, məktəb direktorunun təlim tərbiyə üzrə muavini, hazırda direktor vəzifəsini icra edən Ruhiyyə Axundova ondan əmək haqqının yarısını tələb edib. Muavinin tələbinin yerinə yetirilməməsi onun işdən azad olunması ilə nəticələnib. Mənim otağımı təmizləyirdim. Tava düşən olan kimi. O Axundova var, Ruhiyyə içəri girdi. Dedi, maaş kartını gətirmisən? Dedim, yox, gətirməmişəm. Qolunu tutdu ki, çıx çölə. Tərəflər arasındakı mübahisə davaya çevrildikdən sonra hər iki tərəf məhkəməyə müraciət edir. Vüqar Ağayarovun sözlərinə görə 2014-cü ildə o və həyat yoldaşı məktəb direktoru tərəfindən işdən kənarlaşdırılır. Məhkəmənin qərarı ilə Vüqar aylıq əmək haqqının 10% tutulmaqla cərimələnərək 1 il islah işi ilə cəzalandırılır. Məktəbin direktoru isə vəzifəsindən azad edilir. Vüqar Ağayarovun iddiasına görə 2014-cü ilin sentyabr ayında Ali Məhkəmənin qərarı ilə həyat yoldaşı işinə bərpa olunsa da, bu günə kimi qərar icra olunmayıb. Məsələ ilə bağlı əlaqə saxladığımız Laçın rayon təhsil şöbəsindən bildirdilər ki, Vüqar Ağayarovun iş yerinin dəyişdirilməsinə işlədiyi Ağgöl məktəbinin kollektivi ilə münasibətlərinin pozulması səbəb olub. Sənəm Ağayarovanın əmrlə işə qaytarmaq isə məktəb direktorunun səlahiyyətindədir. Hazırda Ağgöl ümumi orta məktəbində direktor vəzifəsini icra edən Ruhiyyə Axundova isə bildirdi ki, o heç vaxt Sənəm Ağayarovadan pul tələb etməyib və məsələ Vüqar Axundovun dediyi kimi deyil. Belə ki, Sənəm Ağayarova əvvəllər məktəbdə psixoloq vəzifəsində çalışıb. 2012-ci ildə Təhsil Nazirliyinin apardığı araşdırma zamanı Sənəm Ağayarovanın diplomunun saxta olması aşkar edilib. Həmin il 28 mart tarixində Sənəm Ağayarova ilə bağlanmış müqaviləyə xitam verilib. Daha sonra 2013-cü ildə öz xahişi ilə xadimə kimi işə qəbul edilsə də o işə gəlməkdən imtina edib. Mən onun atasından bir ağsaqqal kimi, bir böyük kimi xahiş elədim ki, yəni nə lazımdır söz söhbət, gəlsin, sinifləri süpürsün, gəlsin. O dedi ki, siz kimsiniz ki, mənim gəlinim gələsin, ayağınızın altını süpürə gedir. Nə qədər ki, mən varam, heç vaxt ola bilməz, o pulu da Sənəm alıb yiyəcək. Sənəm Ağayarovanın işə bərpa olunmaması ilə bağlı iddialara cavab olaraq isə Ruhiyyə xanım bildirdi ki, 1 mart 2015-ci il tarixli əmrlə o məcburi iş buraxdığı 13 ay üçündə əmək haqqı ödənməklə xadimə işinə bərpa edilib. Lakin 6 aydır yeni müqavilə imzalanmasına baxmayaraq, Sənəm Ağayarova bir dəfə də olsun işə gəlməyib. Məktəbin direktor əvəzi onu da əlavə etdi ki, işə gəlmədiyi üçün Sənəm Ağayarova əmək haqqı ödənməyəcək və onun saxta diplomla işlədiyi müddətdə aldığı əmək haqqının dövlətə geri qaytarılması üçün məktəb rəhbərliyi tərəfindən yenidən məhkəməyə müraciət olunacaq. Belə görünür ki, tərəflər arasındakı məhkəmə çəkişməsi hələ uzun müddət davam edəcək.